Salam değerli talebelerimiz ve izleyicilerimiz. Azerbaycan Devlet Pedagoji Üniversitesi Cəlilabad filialı fənimiz informatika ve təhsildə İKT. Bugün biz kompüter ve sağlamlık mövzusu hakkında danışacağız. Mövzuya keçməzdən əvvəl plana nəzər salaq. Kompüterdən istifadə, kompüterin insan orqanizminə təsiri, kompüterin insan psixikasına təsiri, kompüterin ümumi zərərləri. Bildiyimiz kimi, müasir dövrümüzdə informasiya kommunikasiya texnologiyaları hayatımızın artık ayrılmaz bir hissəsinə çevrilmişdir ve bunlar arasında da biz kompüteri xüsusi olarak qeyd etməliyik. Çünkü kompüterler evde, ofiste, təhsildə, səhiyyədə, sənayedə ve bir çox başka sahələrdə öz yerini tutmuşdur. Her birimiz az da olsa kompüter biliklerini yiyələnməliyik. Çünki bu dövrün tələbidir. Və yaş fərqindən asılı olmayaraq insanların böyük əksəriyyəti istəsə də, istəməsə də kompüterdən istifadə etmək məcburiyyətində qalır. Hətta biz gündəlik həyatımızda yaranan çətinliklərin həlli zamanı belə kompüterlərin köməyindən istifadə edirik. Bu zaman biz yeni biliklər alırıq, dostlarımızla məktublaşırıq, yaxud görüntülü olarak danışırıq. Online şekilde təhsil alırıq. Hal-hazırda aldığımız təhsil forması. Uzaq məsafədən konferanslara, iclaslara qatıla bilirik. Elektron kitabxanalardan istifadə edirik. Və s. Bütün bu olanlarla yanaşı kompüterdən istifadəyə xüsusi maraq göstərənlər, hətta asılılıq yaradanlar da var. Kompüterdən istifadəyə ən çox maraq göstərənlər isə uşaqlar və yeniyetmələrdir. Bunun da əsas səbəblərindən biri kompüter oyunlarına qarşı yaranan marağın olmasıdır. Bu texnologiyalar həyatımızın ayrılmaz bir hissəsinə çevrildiyi anda, köməkçimiz olduğu halda onların bizə vurduğu ziyanlardan da danışmalıyıq. Uşaqların gələcək təhsil və inkişaflarında bu texnologiyaların vacib rol oynaması ilə yanaşı, kompüterin sağlamlıq və psixoloji baxımdan da mənfi təsirləri vardır uşaqlar üzərində. Bu texnologiyadan düzgün istifadə etməsək, səhhətimizə ciddi ziyanlar vura bilərik, hətta hər hansısa xəstəliklərin yaranmasına səbəb ola bilərik. Ancaq biz kompüterlərdən istifadə zamanı dərhalçəli, düşünülmüş şəkildə hərəkət edərək təhlükəsizlik qaydalarını gözləsək, onda bu texnologiya bizim ən yaxın, ağıllı, yorulmaz köməkçimizə çevrilər. Ancaq kompüterlərdən şüursuz şəkildə, yəni günün böyük bir qismini, doğru olmayan vaxtlarını saatlarla, fasiləsiz kompüter arxasında oturaraq və yanlış pozisiyada oturaraq keçirsək, istifadə etsək, bu zaman sağlamlığımızı itirərik, hətta həyatımıza yeni problemləri belə dəvət etmiş olarıq. Bu zaman da səhətimizdə ciddi problemlər yarana bilər. Bu problemlər hansılardır? Gəlin onlarla tanış olaq. İlk öncə kompüterlərin ən başlıca vurduğu ziyan gözlərimizdir. Ən çox vurduğu ziyan gözlərimizdir. Uzun müddət kompüter qarşısında çalışanda biz gözlərimizdə bəzi narahatlıqlar yarana bilir və kompüterin gözlərimizə zərər verməsi nəticəsində göz yorğunluğu, gözlərimizdə ağrı, yanma, qaşınma, batma, bulanıq görmək, gözlərimizi qıymaq, yaxud göz qapaqlarının iltihabı, kəpəklənmə, baş ağrısı, qızartı, sulanma və s. bu kimi problemlər ortaya çıxır. Bu problemlərin yaranmasında başlıca səbəblərdən də biri bizim kompüterlə məşğul olarkən, monitorla işləyərkən gözlərimizin qırpma sayımızın azalmasıdır. Yəni, normal vaxtda göz qırpma sayımız 25 dəfə, yəni bir dəqiqə ərzində 25 dəfə qırpırıqsa, kompüterlə işləyən zaman, monitora diqqətimizi yönəldən zaman bu say ona hətta 5-ə düşmüş olur və bu da gözlərimizə mənfi təsir edir. Göz qapaqlarının sayı qırpılmasın
Ne için faydalıdır? Çünkü üst qapağın istirahəti etməsi göz yaşı ilə gözün qidalanmasını ve tənzimlənməsini təmin etmiş olur ki, bu da bizim dəqiq ve aydın görməmizi təmin edir. Ona göre monitorla çalışarken elə etməliyik ki, göz qırpma sayılarımız azalmasın. Yadımıza düşdükcə, düzdür, bu qeyri-iradi olarak baş verir, çünkü dikkatimiz monitora köçlənir. Ama yadımıza düşüb, hatırlayıb, gözlerimizi korumak məqsədilə göz qırpma sayılarımızı artırmalıyıq. Növbəti zərərli təsiri əl və qollarımıza olan təsiridir. Hal-hazırda əlimizdə tutduğumuz mouse iç baxışdan zərərsiz və faydalı görünsə də, o belə bizim sağlamlığımıza təsir edir, sağlamlığımızı məhv edir. Amma biz bunu hiss etmirik. Uzun müddət mouse-la və klaviaturada işləyərkən təkrarlayıcı hərəkətlərin nəticəsində əllərimizdə, qollarımızda, daha sonra digər əzələ və yumşaq toxumalarımızda zədələnmələr meydana gəlir. Ki bunlar da biləklərimizdə, qollarımızda, dirsəklərimizdə gərginliyin, qatılığın, daha sonra çeymənin, sızıldamanın, qıc olmanın ve diğer ağrıların müşahidə olunmasına səbəb olur. Ona göre dikkat etməliyik, işləyərkən klaviatura ilə, mouse ilə əllərimizi tez-tez hərəkət etdirməliyik, fasilə etməliyik. Yine təsirindən danışaq, kompüter beynimizə zərər vermesi nəticəsində bir sıra problemler ortaya çıxır. Hansılar da o problemler? Dikkatsizlik, çeçeleme, yaddaşın pozulması, konsentrasiya əskikliyi, unutkanlık, bu kimi problemler ortaya çıkmış olur. Bu da kompüterin beynimizə olan yarattığı fəsaddır. Digər mənfi zərərləri zərərlərindən boyun və bellərə təsiri. Kompüterin boynumuza və belimizə verdiyi zərərlər nəticəsində bel və boynumuzda tutulmalar, ağrılar baş verir. Daha sonra boyun düzləşməsi, boyun yırtığı, bel yırtığı və bir çox başqa oynaq problemlərimiz meydana çıxır. Çünki davamlı olaraq hərəkətsiz qalan bir bədəndə oynaq mayesi quruyur və oynak bölgelerinde kıvırdak toxumalarda aşınmalar ortaya çıkır. Bu da yaranan ağrılara, çeyinmelere səbəb olur. Bununla yanaşı oturmakla bağlı olan zərərlər de vardır. Hansılardır onlar? Kompüter arkasında olan zaman oturduğumuz için bu sardan da bir zərər görmüş oluruq. Kompüter arkasında keçen uzun saatler bəzən bizə hiss olunmur. Ancaq bu saatler ərzində yanlış oturmaq və hərəkətsiz qalmaq yaşam tərzi onurğamıza ciddi ziyan vura bilir. Ona görə də onurğamızı texnologiyanın təsirindən qorumaq üçün gün ərzində boyun, kürək, bel və qarın əzələlərini gücləndirən, onurğamızı rahatlaşdıran hərəkətlər etməliyik. Kompüter qarşısında əyləşərkən tez-tez durup müxtəlif hərəkətlər edərək onurğanı rahatlandıra bilərik. Növbəti təsiri, zərərli təsiri psixoloji və ruhi zərərlərdir. Biz bilirik ki, sağlam bədəndə sağlam ruh olur, düzdürmü? Ona görə də bədən və ruh bir-biriyle sıx bağlıdır. Bağlı olduğu için de aslında yukarıda sadaladığımız zərərlər psixoloji və ruhi vəziyyətimizə də təsir edir. Kompüterin psixolojiyamıza ve ruhumuza verdiği zararlar neticesinde de zihin yorgunluğu, sabırsızlık, stres, əsəbilik, həssaslıq, duygusallık, kompütere bağlılık, tembellik, motivasyonun aşağı olması, kararsızlık, agresivlik, düşünebilmemek ve diğer hallar müşahide olunur. Xüsusilə de oyun məşğul olan uşaqlar daha çox agresiv, həmin o mənfi xüsusiyyətlərin bəxş etdiyi agresivliyə sahib olurlar.
Çox agresiv, əsəbi olurlar. Yəqin ki, diqqət etmişsiniz. Qadalanan bu hallardan qorunmaq üçün biz nə etməliyik? Əlbəttə ki, kompüterlə düzgün təmas qurmaqla başlamalıyıq. Çünki bu zərərlər ilk öncə kompüterlə düzgün təmas qurmaqla aradan qaldırıla biləcək zərərlərdir. Məsələn, iş günü boyunca hər 45-60 dəqiqədən bir 10-15 dəqiqə fasilə, kompüter monitoru qarşısında perpendikulyar əyləşmək, şəkildə də göstərdiyimiz kimi səhv və düzgün oturma tərzləri qeyd olunmuşdur. Daha sonra işdən sonra əl qolun, oynaqların hərəkətini təmin etmək məsləhətlidir. Və işlədiyimiz kompüterin monitoru stol və kreslosu standartlara uyğun olmalıdır. 10 dəqiqədən bir gözlərimizi qırpmalıyıq. İşıq başımızın üzərində olmalıdır ki, və işıq stolun əhatə etməlidir. Daha sonra 20 dəqiqədən bir 6 metrlik məsafəyə baxmalıyıq gözlərimizi diqqətlə bir nöqtəyə fokuslamalıyıq. 30 dəqiqədən bir ayağa qalxıb müxtəlif idman hərəkətləri edərək, dartınaraq dərindən nəfəs almalıyıq ki, onurğamız az əvvəl qeyd etdiyimiz kimi zərər görməsin. Bildiyimiz kimi, istənilən faydalı şey normasından artıq olduqda, yəni normasını aşdıqda zərərli bir şeyə çevrilir. Və eləcə də kompüterdə belədir. Yəni kompüterin arxasında əyləşdikdə biz hər şeyi dərhal baş verdiyini görə bilmirik. İstər gözlərimizin zəifləməsi, istər bel sütunumuzun əyilməsi, yəni bütün bu proseslər tədricən baş verir. Çünki istənilən nəticənin alınması üçün vaxt lazımdır. Bunun üçün də xüsusilə uşaqlara böyüklərin nəzarəti vacibdir. Təəssüf ki, çox vaxt uşaqlar lazım olan qaydalara əməl etmirlər, qoyulmuş sərhədləri keçirlər. Təbii ki, kompüterin qarşısında çox oturmaq görmənin zəifləməsinə səbəb olur, qeyd etdik və daim uşaqlarda qolların dış qəfəsinə sıxılması nəticəsində oturduqda onlarda hərəkətin məhdudluğuna gətirib çıxarır. Bu da müxtəlif tənəffüs yolları, ağzıya xəstəliklərin yaranmasına səbəb olur. Daha sonra kompüter istifadəçiləri müəyyən bir müddət zamandan sonra yuxarıda sadaladığımız problemlərlə qarşılaşmış olurlar. Kompüterlə yaranan asıllıq yalnız uşaqlar arasında deyil, təəssüf ki, dövrümüzdə yeni yetmələr və gənclər arasında da baş verir. Xüsusilə də saatlarla virtual aləmin sehrinə dalıb ətrafla bağlılıqlarını kəsirlər, hər şeydən uzaqlaşırlar. Qidanı belə monitor qarşısında qəbul edənlər var. Davamlı olaraq monitora baxmaq da uzun müddət hərəkətsiz dayanmağa səbəb olur, dayanmaqlarına və bu da çəkinin artmasına, eləcə də orqanizminin qeyri-sağlam bəslənməsinə gətirib çıxarır ki, bu da orqanizmə çox ciddi ziyan vermiş olur. Şəkildə də gördüyümüz kimi gənclərimiz virtual aləmin sehrinə dalıb. Texnologiyalardan istifadə insanlar arasındakı münasibətlərə də təsir göstərir, mənfi təsir göstərir, soyuqluq yaranır. İnsanlar real ünsiyyətdən çox virtual ünsiyyətdə üstünlük verirlər. Məsələn, yolda bir-birini görürlər, salamlaşmırlar, evə gedərəm, WhatsApp-dan yazaram, salam, necəsən, nə var, nə yox. Qohumluq münasibətləri zəifləyir. Bəziləri hesab edir ki, texnologiyalar dünyanı insanların nəzarətindən çıxararaq öz nəzarəti altına alır. Ona görə də insanlar getdikcə mürəkkəbləşən dünyamızdan daha sadə və daha sakit həyat tərzinə qayıtmaq istəyirlər. Ona görə hər şeyin qədərində istifadə etdiyimiz halda
qədərində hər şey gözəl olduğu üçün kompüterdən də istifadə zamanı həmin o qədərə diqqət etməliyik. Hər şeydən əvvəl sağlamlığımızı düşünməliyik. Hazırda ən böyük problemlərdən biri də insanları kompüter asılılığından qurtarmaqdır. Artıq bu asılılıqdan qurtarmaq üçün müxtəlif tədbirlər, təlimlər keçirilmişdir. Dünyada kompüter asılılığı məsələlərinə çox ciddi problem kimi yanaşırlar. Kompüterin qarşısında çox vaxt keçirən yeni yetmələrin fiziki görkəmlərinin yaxşı olmayacağını başa salır. Onlara düzgün qidalanmanın vacibliyini haqqında təlimlər keçirirlər. İnsanların yaratdığı hər bir şey, yəni ümumiyyətlə bizim yaratdığımız hər bir şey bizim yaxşı şəraitdə yaşamağımız, rahat yaşamağımız üçündür. Ona görə də çalışmalıyıq ki, bu rahatlıq bizim sağlamlığımızda narahatlıqlar yaratmasın. Buna qəti şəkildə yol verməməliyik. Çünki kompüter insanlara informasiya ilə işləməyə kömək edərək həyatımızı asanlaşdırır. Ona görə də həyatımızı asanlaşdırdığı halda səhhətimizi çətinləşdirməyək. Səhhətimiz də çətinləşsə, həyatımız da çətinləşəcək təbii ki. Son olaraq qeyd edək ki, düşüncəli yanaşma ilə kompüterdən istifadə edərək əldə etdiyimiz fayda əvəzsizdir və ağıllı texnologiyaların bizim düşmənimizə deyil, dostumuza çevrilməsi üçün onlardan məhz ağılla istifadə etməliyik. Ağılla istifadə edək ki, bu texnologiyalar bizim dostumuz olsun, düşmənimiz deyil. Əgər özünüzə sağlam gələcək bəxş etmək istəyirsinizsə, kompüterdən səmərəli şəkildə istifadə edin. Kiçik dəmir parçasının sizin həyatınızı ələ keçirməsinə imkan verməyin. Bəli, şəkildə də qeyd olunduğu kimi, kompüter əsri olsa da, kompüterin əsri olmayaq. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.